Bərdə rayon sakini Şəmlova Almaz Kana 13-ə müsahibə verərək oğlunun qanunsuz həbs olunması ilə bağlı şikayətini bildirdi. Onun sözlərinə görə oğlu Quliyev Arif artıq bir müddətdir ki, məhkəmənin qərarı ilə qanunsuz olaraq 3 il 6 ay azadlıqdan məhrum edilib. Almaz xanım əlaqədar qurumların işə yenidən baxmağını istəyir. Şəmlova Almaz Muxtar qızı. Şikayətim yəni oğlum barəsindədir, oğlumla bağlıdır. Yəni mənə evdən zəng gəldi ki, ana bəs qardaşımı tutublar. Həmin ərəfədə, yəni mən evdə olmadığım üçün gəldim özümü Bərdə polis şöbəsinə çatdırdım. Yəni orada mən anayam, yəni qışqır bağır eləyərək ki, mənim uşağım xəstədir. Yəni nə problemi varsa. Nə xəstəsidir? Vərəm xəstəsidir. Aha. Yəni özü də balinsanın çotundadır. Balinsada müalicə alınırdı. Mən onlara dəfələrlə qışqır bağır elədim ki, yəni mənim uşağımı yanına buraxın, yəni məni içəri buraxın, mən rəisə deyim də ki, yəni nədir səhvi, günahı nədirsə, mən anasıyam da, atasız uşaqdır. Yəni nə varsa valideyniyəm, mənə deyin, mən də yəni cavablandırım. Yəni onlar uşağı mənə göstərmədilər, orada uşağı döyüblər, döyülən zamanı mənim yəni oğlumun üstünə skoru gətirmişdilər. Qardaşımın yeznəsi tutulandan sonra onu da döyüb Seymur adlı şəxsin, demək olar ki, həmən o insanın evini mənim qardaşımın Qəmbərov İlqarın bu boynuna döyüb döyərək qoyublar. Sonra mən ora çağırdılar Akşin adında müstəntiq. Yəni məndən pul istədi 4000. Mən ona qayıtdım dedim ki, yəni mənim imkanım yoxdur, kasıb adamım. Elə oldu ki, mənə dedi ki, heç olmasa 2000-i tapın gətirin. Mən 2000 tapıb borç xərc oradan elədim, apardım, verdim Akşin müəllimə, müstəndiqə. Verəndən sonra dedi ki, Almaz xanım, 2000-i də sonra verərsiniz. Mən o 2000-i tapıb verə bilmədiyimə görə, yəni mənim uşağıma 3-6 ay iş verildi. Məhkumun bacısı Quliyev Əfsanə də qardaşının günahsız olduğuna inanır. Mənim qardaşımın yəni məhkəmədə işi gedərkən mən özüm də orada olmuşam. Qardaşım bir neçə dəfə məhkəmədə etirazını bildirdi ki, qardaşım və İlqar etirazını bildirdi ki, yəni biz o evə keçməmişik. İkinci evə? İkinci evə keçməmişik. Amma orada prokuror biz şahidlər də, yəni tələb biz şahidlər də dedik ki, yəni şahidlər dedilər şahidlər var, biz dedik şahidlər də gəlsin. Şahidlər gələn vaxtı, həmin vaxtı şahidlər dedi ki, yəni bunlar deyib keçən. Bunlar deyir keçən. Prokuror ayağa qalxıb bildirdi ki, dəqiq bax, bəlkə bunlardır keçən. Dedi ki, yox, bunlar deyir keçən. Keçən bir arıq uzun oğlan idi, qara yanız. Prokuror yenə də dəfələrlə bizə dedi ki, yox, bunlardır keçən. Də üzünə dayanmışdı ki, bunlardır keçən.